Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində tam mərkəzdə Heydər Parka yaxın belə bir 3 otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli mənzildir. Bütün əşyaları ilə birgə satılır. Kupçalıdır, 4 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Gördüyünüz bütün əşyalar qalacaq, götürülməyəcək. Ümumi sahəsi 105 kvadratdan ibarətdir. Deməli, gəlin ilk öncə evimizin giriş qapısını tanış edim. Bu evimizin dəhlizidir. Evimizin giriş qapısı. Evə daxil olduqda dəhlizdən solda yerləşir sanuzelimiz. Aksesuarlar quraşdırılıb. Evimizin qonaq otağıdır. Çox gözəl zövqlə təmir olunub həqiqətən də. Orijinal 3 otaqlıdır. Bu evimizin ikinci otağıdır. Yeri laminatdır. Burada isə yerləşir mənzilimizin üçüncü otağı. Bir daha təkrar edirəm, kupçalıdır. Gördüyünüz bütün əşyalar qalacaq. Burası mənzilimizin mətbəxi. İşıqlı evdir. Burada belə bir eyvanı da var. Kombi aparatı quraşdırılıb. Qiymətinə gəlincə starter qiymət 142 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.